İndi isə Afətin səsini eşidirik. Dostlar, Afətin səsini təqdim edək. Südabə xanım eşitsin. Cavabı olarsa verər. Oğlu indi qoşulacaq. Duya, Rasimin anası yerin bilmirdi ki, oğlu hardadır. Mən başa düşmürəm, burada şov göstərməyin nə adı var. Pilus da ki, mənim də orada oturanlara, münsiflər heyətinə də böyük hörmətim var hər birinə. Lalə xanıma da böyük hörmətim var. Mən dedim ki, bir tərəfli danışılmasın. Elə hey deyirlər ki, görürsünüz ki, nənə nəvəsinin qulağına nələr deyir ki, mənə bura məcbur çıxardıblar. O nənənin səs yazması var o Rasimdə. Helə, verilişə açılsın, denə at bu verilişə, səsləri at nənə, ananın səslərini. Bu utanmırlar, bunlar özü özlərin biabir eləyirlər. Zərər yoxdur, mənə dedilər, mənim ünvanıma dedilər. Mənim oğluma ünvanlandı, o narkotik çəkir, onun oğlu pati çəkir. Mənim oğlum pati çəkirdisə, mənim oğlum narkomandısa, mənim oğlumu mən müdafiə eləməyəcəm. Mən olan hamısını verdim polisə, hamısına. İzahatımı da verdim yazılı surətdə. Dinlədilər də məni, gələn həftənin birinci gündə məhkəməyə gediləcək. Onlar hamısı, hamısı ha, qanun qarşısında cavab verəcəklər ki, Südabə xanım mənə veriliş gedə-gedə deyildi ki, mən Afəti öldürəcəm. Öldürsün, öldürsün, görək kim kimi nə ilə öldürür, öldürsün. Mən demir məni öldürəcək, öldürsün. Amma mən bu da... İndi növbəti ismarışa gələnə qədər burada saxlayın. Südabə xanım, adətən toydan sonra nağar olar. Sizdə toydan sonra dərhal məhkəm olacaq. Özdə birinci gün. O həmşə elədi. O xanım həmşə elədi, Lalə xanım. O göy çəhər dalarsın, hamini o tutturur. O tutturur hamini, eşitdiyimizə görə. Görməmişəm, amma tutturur hamini. Yeriniz səhv düşüb. Biriniz qız anası, yerinə oğlan anası. Çünki adətən oğlan anası halkülü, səni verəcəm, neyinəyəcəm. Yeriniz dəyişik düşüb. Nəsə, gerisinə də qulaq as, biləsən ki, ona bir şey olsa günahkar sənsən. Verin səsi. Səsimi verin ekrana. Verin mənim səsimi ekrana ki, bilsin ki, Südabə xanım, bu cinayət işidir. Mənim başımdan bir tükəsi olsa, Südabə xanım əllə ayaqlı gedəcək. Bunu da bilsin Südabə xanım. Südabə xanımın oğlunun 30 yaşı var. Qərarları da özə verə bilər. Mənim qızımı ona zorla verməmişdim ha. Və yaxud da mən qızımı ala da bilərəm ondan. Başa düşdüm. Amma burada uşaq sevir, istəyirlər bir-birləri. Mən durum nətər ailəsini dağıdım. Eləmi onu? O saatdə deyirlər ki, günah anadadır, günah anadadır. Anada deyir, sən ana olsaydın, oğlu qoyub qəşəri var, gözəl-gözəl söhbətləri danışıb bu işi sülh yoluna yola qoya bilərdin. Sən tutdun Rusun balasından, qardaşının balasından tutmursan ki, qardaşın... Burada saxlayaq. Bildiniz, ona bir şey olsa siz əlli ayaqlı gedəcəksiniz. Necə? Heç nə olmaz ona. Öz edir. Ona heç nə olmaz. O həmşə elədi. Səsləri... Niyə? Pis adama mı heç nə olmur? Yoxsa niyə? O necə məsələ atır? Həmşə elədi. Başınıza dönərəm. Mən günahım yoxdur. Onun günahı var. Mən uşağımı o alıb əlimdən. Yerin dediyi yalanlar deyirlər ki, gündə danışırdı. 4 aydır. Rasim məndən danışmayıb.